Salam dəyərli izləyicilərimiz, kanalımıza xoş gəldiniz. Ədalət Şükürov, oğlum nəinki müğənni, kimi istəsə onu da alacağam. Mənimlə deyil, onunla həyatı sürdürəcək. Bu sözləri əməkdar artist Ədalət Şükürov MTV-də yayınlanan Üzə Düz verilişində deyib. O, oğlunun müğənni xanımla ailə qurmasına icazə verdiyini bildirib. Sənətə heç bir adiyyatı yoxdur. Həkimlər var ki, gecə saat 3-də evə gəlir. Nə olub ki, müğənnilərə? Bizim ailəmiz, adımız, sanımız, gözəl evlatlarımız var. Mən nədən narazı olmalıyam ki, sözlərini deyib.